Salam əziz dostlar, dəyərli izləyicilərimiz, gördüyünüz kimi aramsız yağan yağışlardan sonra Bakı ətrafı kəndlərdə, rayonlarda, qəsəbələrdə bu vəziyyət yaranıb. Bəli, aramsız yağan yolda kanalizasiya xəttinin olmaması, hansısa məmurların işlərinə məsuliyyətsiz yanaşması üzündən olan vəziyyəti sizə göstərir. Xatırladaq ki, bir nəqət rəqəmlədir. Fikirləşdik ki, bu gözəl mənzərəni çəkməsək günah olar həqiqətən də. Və ona görə də baxın, buranı çəkmək qərarına gəldik. Maşınlarda hərəkət edərkən problem yaranır, sürücülər problem yaranır. Yəni biz hal-hazırda hansısa bir dənizdə zadda deyilik. Siz hal-hazırda magistral yolda, baxın, məktəbli hərəkət eləyir suyun içində. Artıq keçməyə də problem yaranır. Burada yolun qırağında qoyulan piyadalar üçün səki artıq kanalizasiya sisteminin olmamasına görə görürsünüz ki, su bura tam yığılır. Gördüyünüz kimi hal-hazırda vətəndaşların evlərinə yaxın marşrut xəttinin hərəkət etdiyi bir yolda biabırçı bir vəziyyətdir. PTMO məmurlarının işlərinə məsuliyyətsizliyi üzündən yenə də Azərbaycan xalqı, yenə də Azərbaycan vətəndaşları əziyyət çəkirlər. Mən deyərdim ki, bu tək Binəqədi rayonu ərazisində deyil, Bakının bir çox kəndlərində, bir çox rayonlarında vəziyyət bu haldadır. Yeterincə hərəkət olunan bir yer daxil edir. Gördüyünüz kimi artıq burada yaşayan sakinlər ayaqlarında olan o böyük çəkməcələrlə, su keçirmə çəkməcələrlə hərəkət edirlər, yolu keçirlər ki, o da artıq başqa burada çarə variantın olmamağı deməkdir. Hal-hazırda sizə buradan qarşı tərəfdə göstərdim ki, gördüyünüz kimi sürücü bildirir ki, çəkin bizi də, olmaz belə burada. Keçmək üçün bizə qayıq lazımdır, qayıqla hərəkət eləyək. Demək ki, vətəndaşlar, hətta hərəkət eləyən sürücülər belə öz narazılıqlarını bildirirlər ki, həqiqətən də ki, olmaz bu qədər da. Yəni, şərt o deyil, şəhərin için yalandan da olsa düzəldirik, amma şəhər arası qəsəbələr bu vəziyyətdə qalır. Əsas mən yıxılmıyım. Baxın. Yəni ki, hər bir kəsə problem yaradılır, hər bir istiqamətdə hərəkət eləyən sürücülərə
həm də ki yol qırağında bir piyada keçir, bir məktəbli gedir. Onun üzərinə burada yağışdan yığılan sular, gölməçələrdə olan sular keçməyinə problem yaradır.